Hərdən özümü selə atmaq istəyirəm. Gözlərimi yumub, atılmaq istəyirəm onun yorluğuna. Qoy bu sirli, sözlü, söhbətli, həzin, sakin selə aparsın məni uzaqlara. Gedim, uzaqlaşım buralardan. Aparsın məni, qovuşdursun öz həzin nuruna, sığal çəksin pərakəndə tökülmüş saçlarıma. Səpsin üzümə nurunu, göz yaşlarım qarışsın o selə. Tutsun çarəsiz əllərimdən, aparsın məni, aparsın xəyalların dərinliklərinə. Aparsın, həsrətlə yolunu gözlədiyim saadətlə qovuşdursun məni. O seldə batıb boğulmaq istəyirəm. Onun nuruna boyanıb susmaq istəyirəm. Qoy aparsın məni. Gecənin qorxunc qaranlığından çıxartsın. Qoy çağırsın məni. Bilirəm ki, o çağırsa gedəcəyim. Əllərimi ona uzadıb deyəcəm. Apar məni. Qoy batın nurunda boğulum. Aç qollarını. Atılım qoynuna. Apar məni özünlə. Ay zəli.